Əsası 19-cu əsrin 80-ci illərində qoyulan və Azərbaycanın bir sıra dövlət xadimlərinin, ziyalılarının təhsil aldığı Şuşa Real Məktəbi. Məktəbin binasının layihələndirilməsi və bərpası məqsədilə bu ilin dövlət büdcəsindən Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon manat vəsait ayrılıb. Bərpasına başlanılan Şuşa Real Məktəbi gələcəkdə bu cür görünəcək. Tarixi fon qalmaq şərtilə Şuşa Real Məktəbinin bütün əzəmətini göstərməklə və orada onun funksionallığını tarixən və yeni funksionallıq əlavə etməklə yəqin ki, bu bir müddətdən sonra bu Azərbaycan tarixinin bir mirası kimi deməli, bizim Azərbaycan insanının Şuşaya gələn insanların və Şuşada oxuyan, təhsil alan insanların ixtiyarına veriləcəkdir. Yaxın müddətdə 10 təmir bərpa işlərindən bağlı prosesə start veriləcək.